Azərbaycanda pensiya yaşı bütün dövrlərin mübahisə mövzusudur. Kişilərdə 65, qadınlarda 63,5. Qadınlar üçün bu yaş hər il 6 ay daha uzanır. Bir neçə ildən sonra qadınlar üçün də pensiya yaşı 65-ə çatacaq. Bu yaşdan sonra insan neçə il yaşaya bilər, bu da sual doğurur. Yəni, illərlə işlədiyinə görə yığılan kapitaldan ən yaxşı halda 10-15 il istifadə edə bilərsən. Niyə yığılan pensiya kapitalından daha erkən istifadə edə bilməyək? Öz haqqımızdan istifadə üçün mütləq 65 yaşı gözləməliyikmi? Növbəti sujetimiz bu barədədir. Mən istəyərdim ki, pensiya yaşıma çatmadan o pensiya yığılan toplam pulumu götürüm xərcləyəm. Həyat şəraitini yaxşılaşdırmaq, daha yaxşı yaşamaq, pensiyanı gözləmədən də, yəni zamanı gözləmədən. Əlbəttə ki, pensiya yaşına çatmamış istifadə eləyərdim pensiya kapitalını. Mənim kapitalım 50 minə yaxındır. İstəyirəm ki, o 50 minin heç olmasa bir 30 minin, 35 minin götürüm. Əlbəttə versinlər. Götürmək istəyirəm. Təəssüf ki, bu mümkün deyil. İnsanlar işləyir, bunun müqabilində aldıqları məvacibdən məcburi sosial sığorta haqqı tutulur və həmin məbləğdə pensiya kapitalına yönəldilir. Amma bu kapital vətəndaşdan hər il daha da uzaqlaşır. 2017-ci ildə əmək pensiyaları haqqında qanunda edilən dəyişikliyə görə 2027-ci ildə qadınların pensiya yaşı kişilərin pensiya yaşı ilə bərabərləşəcək, yəni 65 olacaq. Azərbaycanda 1 milyon 100 min pensiyacı var, təxminən 2040-cı ilə qədər bunun sayı 1 milyon 500 mini keçəcəkdir. Bu nə ilə əlaqədardır? İnsanların orta yaşının artması, orta ömür uzunluğunun artması ilə əlaqədardır və ümumiyyətlə bütün dünyada insanların orta ömür uzunluğunun artması tendensiyası meyilləri gedir və bundan əlaqədar olaraq bir çox ölkələr pensiya yaşının artırılmasını prioritet kimi görürlər. Müstəqil Dövlətlər Birliyi Statistika Komitəsindən sorğumuza cavab olaraq bildirildi ki, 2023-cü ilin məlumatına əsasən Azərbaycanda hər 1000 nəfərə düşən pensiyaçıların sayı 110 nəfərdir. Bu, MDB-də ən aşağı göstəricilərdən biridir. 2022-ci ilin məlumatına görə isə Azərbaycanda kişilərdə 65, qadınlarda 63 olan pensiya yaşı MDB-də ən yüksək göstəricidir. Lakin pensiya yaşına çatmaq marafonunda finişi keçmək heç də hamıya nəsib olmur. Birləşmiş Millətlər Təşkilatının açıqladığı məlumatlara əsasən 2024-cü ildə Azərbaycanda orta ömür müddəti 73,5 ilə bərabərdir. Amma əslində orta ömrün uzanması da mübahisəli məsələdir. 600 min, 700 min kapitalın məsələn nə üçün o 300 minli götürüb hansısa məqsədlərinə öz qərarı ilə istifadə edə bilməsin. Bəlkə həmin insan məsələn ay ərzində deyək ki 3500 manat deyil. 4000 manat deyil, 1000 manat pensiya almaqla dolanışığını quracaqdır. Amma əvəzində bu 300 minlə də böyük bir bizneslə məşğul ola bilər və yaxud da onu banka qoymaqla daha çox gəlir əldə edə bilər və yaxud da övladlarının xaricdə təhsili və yaxud da ailə üzvlərinin tutaq ki, deyək ki, sağlamlığı ilə bağlı məsələləri həll edə bilər, mənzil problemini həll edə bilər. Deyilənlər qulağa xoş gəlir. Niyə də olmasın? İnkişaf etmiş ölkələrdə bu təcrübə mövcuddur. Məsələn, Birləşmiş Ştatlarda pensiya hesabı onun sahibinin ixtiyarındadır. O, investisiya fondlarına yatırım edə, yığılmış kapitalı kreditlərinin ödənişinə yönəldə bilir. Türkiyədə uzun müddətli tətbiq olunan mexanizmlərdən biridir. Avropa ölkələrinin əksəriyyətində bu mexanizm Pribaltika ölkələri də daxil olmaqla tətbiq edilir. Qonşu Gürcüstanda tətbiq edilməyə başlayıbdır. ABŞ-da bu təxminən 80%-ə qədər kapitaldan istifadə hüququ yaradılır. Azərbaycanda isə bu mexanizm çox cüzi halları əhatə etdiyindən kütləvi olaraq varisli hüququ təmin edilməmiş hesab olunur və bu da sığorta ödəyicilərində ciddi narahatlıq yaradır, narazılıq yaradır, etibarsızlıq yaradır və dolayısıyla əslində əmək bazarının qanuniləşməsinin qarşısını da alır. Bu cür mexanizmin Azərbaycanda tətbiq edilməsinə gəlincə, İndiki vaxt üçün bu real deyildir. İndi yalnız bir halda dünyasını dəyişmiş pensiyasının kapitalından onun ailə üzvlərinə verilir ki, onun ailəsində əmək qabiliyyətli olmayan yaşda uşaqlar olsun və yaxud onun həyat yoldaşı pensiyacı yaşda olsun və yaxud da ki, ailəsində uşaqlıqdan əlil olan övladı olsun ki, onun pensiyası həmin ailə üzvlərinə verilsin. Buna ailə başçısını itirməyə görə pensiya deyirlər. Qalan hallarda isə nəzərdə tutulmur. Bəs pensiya yaşına çatmadan kapitaldan istifadə etmək üçün işıq ucu görünürmü? Gələcəkdə əgər Azərbaycanda özəl sosial
pensiya, özəl sosial sığorta fondları yaranarsa, onda vətəndaş müqaviləsi əsasında bu imkanları yarada bilər. İndiki halda isə bu icbari sosial sığorta olduğuna görə, bu dövlət sosial sığortası olduğuna görə vətəndaş bu arzularını həyata keçirmə imkanına malik deyil. Dövlət Sosial Müdafiə Fondundan isə bildirildi ki, şəxsin toplanmış kapitalından pensiya yaşına çatmadan, əlilliyin müəyyənləşməsi, ailə başçısını itirmək kimi hadisələr baş vermədən istifadəsi qanunvericilikdə nəzərdə tutulmayıb. Görünən odur ki, bu şərtlər daxilində özəl pensiya fondunun yaradılması daha asan məsələ deyil. Əhalinin özəl pensiya fondlarına nə dərəcədə etibar edəcəyi də sual altındadır. Odur ki, ya taleydən uzun ömür arzulamalıyıq, ya da taleyimizdən barışmalıyıq.